Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki DOST Agentliyinin bir saylı DOST mərkəzində 30 mininci vətəndaşın müraciəti qeydə alınıb. Paytaxtın Səbail rayonu sakini Şimdid Novruzov mərkəzə sosial müavinətlərin təyin edilməsi ilə bağlı müraciət edib və bu istiqamət üzrə xidmətindən faydalanıb. Mərkəzin direktoru Seymur Aliyev DOST xidmətlərindən faydalandığı üçün ona təşəkkürünü bildirib. Təşəkkürnamə və simvolik hədiyyələrlə təltif olunan Şimdid Novruzov mərkəzdə vətəndaşlara, o cümlədən ona yüksək səviyyəli xidmət göstərilməsindən məmnunluğunu ifadə edib. Birinci qrupa xəstəm var, onun 2 aylıq maaşını almamışam. Ona görə gəldim DOST xidmətə. Məni çox yaxşı qarşıladılar. 5 dəqiqə, 10 dəqiqə çəkmədi, hər şeyi həll elədilər.